bizi birleştiren medeniyet. Hörmətli xanımlar və cənablar, hər birinizi salamlayırıq və hamınıza xoş gəlmişsiniz deyirik. Bugün bu gözəl məkanda, Azərbaycan Milli Konservatoriyasında toplaşmağımızın əsas səbəbkarı, Respublikamızın əməkdar müəllimi, gözəl tarzən, sənəşünaslıq üzrə fəlsəfə doktoru, Profesor Rafiq müəllim Musazadədir. Bugün onun ömrünün 70-ci baharı, elmi yaradıcılıq fəaliyyətinin isə 50 illik yubileyi qeyd olunur. Hələ uşaqlıq illərindən tar alətinə, onun səsinə, muğamlara, musiqiyə qəlblə bağlanan Rafiq Musazadə bütün həyatı boyu Azərbaycan tarının sədaqətli sənət dostu və ifaçısıdır. Rafiq Musazadə may ayının 25-i 1947-ci ildə Bakı şəhərində anadan olub. İlk orta təhsilini 31 və 176 sayılı məktəblərdə almaqla yanaşı, atası Mirzə müəllimin arzusu ilə tar alətində çalmağı öyrənməyə başlamışdır. Bunu xüsusilə qeyd etmək lazımdır ki, Rafiq müəllimin bir tar ifaçısı kimi formalaşmasında onun atası Mirzə müəllimin böyük rolu olmuşdur. Çünki məhz bu qayğıkeş, muğamları dərindən sevən insan, oğlunun tar alətinin bütün sirlərinə bələd olması üçün onu tanınmış tar ustadlarından dərs almağa sövq etmiş, gələcəkdə peşəkar musiqiçi kimi formalaşmasına nail olmuşdur. Odur ki, ilk musiqi təhsilini Rafiq müəllim 2 illik musiqi məktəbində ustad tarzən Mirzə Fərəc Rızaevın tələbəsi olmuş Əmrullah Məmmədbəylidən, daha sonralar isə tanınmış tarzən əməkdar artist Məmmədağa Muradovdan alır. Musiqi təhsilini davam etdirmək üçün Rafiq Musazadə 1964-68-ci illərdə Asəf Zeynalı adına musiqi məktəbində oxuyur və buranı fərqlənmə diplomu ilə bitirərək Üzeyir Hacıbəyli adına Azərbaycan Dövlət Konservatoriyasına daxil olur. Dövlət Konservatoriyasında o, böyük bəstəkarımız, gözəl insan, pedaqoq, professor Səyəd Rüstəmovun sinifində oxuyur və bu müqəddəs ali təhsil ocağını 1977-ci ildə böyük uğurla başa vuraraq elmi pedaqoji və ifaçılıq fəaliyyətinə davam edir. Rafiq Musazadə ifaçılıq fəaliyyəti ilə yanaşı, pedaqoji fəaliyyəti ilə də musiqi ictimaiyyətinin daim diqqətini cəlb edib. Hələ 1968-ci ildən 73-cü ilə qədər o, 11 illik musiqi məktəbində tar ixtisası üzrə müəllim kimi fəaliyyət göstərib. Daha sonralar isə 73-cü ildən Asəf Zeynalı adına musiqi məktəbində tar ixtisası üzrə ixtisas not və muğam dərslərini tədris edirdi. Eləcə də onun pedaqoji fəaliyyəti Üzeyir Hacıbəyli adına Azərbaycan Dövlət Konservatoriyası və 2001-ci ildə ulu öndərimiz Heydər Əlirzə oğlu Əliyevin sərəncamı ilə yaranan Azərbaycan Milli Konservatoriyası ilə bağlı idi. Konservatoriyanı bitirib-bitirməz böyük bəstəkarımız, xalq artisti Süleyman Ələsgərovun təklifi ilə o xalq musiqisi kafedrasında müəllim kimi fəaliyyət göstərir. Azərbaycan Milli Konservatoriyası yaranan gündən ta bugünə qədər isə o, instrumental muğam kafedrasında elmi pedaqoji fəaliyyətinə davam edir. Gənclik illərindən o, onu düşündürən mövzulara müraciət edib araşdıracağına söz vermişdir və bu məqsədinə o, Dügah dəstgahının tarixi mənşə və ifa xüsusiyyətləri adlı disertasiya mövzusunu müdafiə etməklə nail olur və 2007-ci ildə Azərbaycan Respublikasının prezidenti yanında Ali Atistasiya Komissiyasının qərarı ilə Rafiq Mirzə oğlu Musazadəyə sənəşünaslıq üzrə fəlsəfə doktoru adı verilmişdir. Elmi fəaliyyətini davam etdirərək o, Dügah dəstgahı monografiyasının, eləcə də xalq artisti Profesor Siyavuş Kəriminin təklifi ilə muğamın tədrisi metodikası və qədim muğamlar adlı dərs vəsaitlərini nəşr etdirir. Rafiq Musazadə 2008-ci il 17 sentyabr tarixında hörmətli prezidentimiz İlham Əliyev cənablarının imzası ilə təsdiq olunmuş Azərbaycan Respublikasının əməkdar müəllimi fəxri adına layiq görülmüşdür. Eləcə də Azərbaycan Respublikasının prezidenti yanında Ali Atistasiya Komissiyasının qərarı ilə Rafiq Mirzə oğlu Musazadəyə instrumental muğam kafedrası üzrə professor elmi dərəcəsi verilmişdir. Bir insan, bir pedaqoq, bir alim, bir tarzən kimi
Rafiq müəllim şərəfli ömrünün 70-ci yaşını qarşılayır. Yubiley münasibəti ilə biz Rafiq müəllimi ürəkdən təbrik edir, ona uca Allahdan can sağlığı və uzun ömür arzulayırıq. İndi isə söz Azərbaycan Milli Konservatoriyasının rektoru, xalq artisti, Profesor Siyavuş Kərimiyə verilir. Mən Rafiq müəllimi öz tələbəlik vaxtımdan tanıyıram. Biz onunla birgə konservatoriyaya daxil olmuşduq 72-ci ildə. Və Rafiq müəllim çox şanslı bir insandır ki, Səid Rüstamov kimi müəllimin tələbəsi oldu. Biz də ona həsədlə baxırdıq. Çünki elə bir müəllimin tələbəsi olmaq hər insana qismət olmurdu. Və təbii ki, bilirsiniz, onu da deyim ki, Rafiq müəllim Azərbaycan Dövlət Konservatoriyasını qırmızı diplomla bitirmişdi. O, hamısını əla oxumuşdu və qırmızı diplomla bitirən az sayılı tələbələrdən biri idi. Və talə elə gətirdi ki, çox uzun illərdən sonra biz Rafiq müəllimlə birgə artıq Azərbaycan Milli Konservatoriyası yaranandan sonra birgə çalışmağa başladıq. Və Rafiq müəllim konservatoriyanın ilk günündən elə bizimlə bərabər idi və görürsünüz ki, sonra Respublikanın əməkdar müəllimi, professor, elmlər doktoru kimi fəxri adlar, yüksək adlara nail oldu. Bu insanın zəhmətkeş olmağı, bu insanın öz sənətinə, öz təhsilinə olan böyük məhəbbəti və bugünləri mənim ona məsləhət bildim ki, Rafiq müəllim səndən gözəl alim ola bilər və onun alimlik fəaliyyəti və sonralar bu alimlik fəaliyyəti nəticəsində konservatoriyada baş verə biləcək bütün müzakirələr, disputlar, polemikalar Rafiq müəllimin elminin çox maraqlı bir mərhələləridir və o da konservatoriya təbii ki, elminə öz böyük xeyrini də gətirdi. Mən Rafiq müəllimə arzu eləmək istəyirəm, daha doğrusu mən özümə arzu eləmək istəyirəm ki, Rafiq müəllimin 90-100 illiyində də iştirak eləyim və onu təbrik eləmək imkanı olsun. Və düşünürəm ki, yəqin ki, bu belə də olacaq və zalda oturanların çoxları həmin bu məclisdə yəqin ki, iştirak eləyəcək. Və Rafiq müəllim, mən də sizə bir adres, ünvan yazmışıq. Bu ünvanı mən burada oxumaq istəmirəm. Sən evdə, sənin boş vaxtın olanda oxuyarsan və düşünərsən ki, biz səni çox həqiqətən sevirik. Və sən bugünləri konservatoriyanın çox məşhur simalarından birisən və mən fəxr eləyirəm ki, sənin kimi musiqiçi ilə, sənin kimi alimlə mənim dostluğum olub, yoldaşlığım olub və bugün də o davam eləyir və düşünürəm ki, bundan da sonra hələ uzun illər davam eləyəcək. Sən konservatoriya lazımsan, belə alimlərdə bizim ehtiyacımız var, belə muğam bilicilərində bizim çox böyük ehtiyacımız var. Mən sizi təbrik eləyirəm ürəkdən, sizə can sağlığı arz eləyirəm, həm öz adımdan, həm bizim konservatoriyanın professor və müəllim heyəti adından. Təşəkkür edirəm. Çıxış edir Azərbaycan Milli Konservatoriyasının müəllimi Vüqar Əliyev. Müşahid edir tarda əməkdar artist Əliyəğa Sədiyev. Kəmançada Xəyyam Məmmədov. Thank you.
Səhnəyə Rafiq müəllimi təbrik etmək üçün akademik Vasif Məmmədəliyev dəvət olunur. Bugün sözün həqiqi mənasında bizim muğam sənətimizin bayramıdır. Hər şeydən əvvəl ona görə ki, burada oturanların çoxu gözəl muğam ifaçılarıdır və biz onların sənətinə böyük hörmət bəsləyərək sənətlərini sevə-sevə onlara qulaq asırıq. İkinci də ona görə ki, Rafiq kimi bir sənətkarın yubileyi qeyd olunur. Rafiq sözün həqiqi mənasında bu sənətin fədailərindən biridir. Onun haqqında çox danışmaq olar. Rafiqin sayəsində biz o qədim muğamlar, mən əvvəl onu Düqə haqqında olan kitabını görmüşdüm. Düqə haqqında çox gözəl, maraqlı məlumat verib. Bu yaxınlarda da yeni kitabını aldım. Qədim muğamlar, orada deməli Nəva, Baba Tahir, Dəşti, bir də Düqah. Dörd bizim qədim muğamımızı, nisbətən az ifa olunan muğamımızı hamısını ehya eləyib, nota salıb. Bu muğamların hər biri bugün az ifa olunan, hətta demək olar ki, ifaçılıq çərçivəsindən kənara çıxan muğamlardır. Çox az xanəndə onu ifa eləyir. Oyun olsun Allah-u Teala, Rafiqə o qədər ömür versin. Və elə gözəl o mənbələrlə rastlaşsın ki, onların vokal-instrumental o ifasını təmin eləməyə gələcəkdə daha da mümkün olsun. Baba Tahir, məsələn, bizim çox gözəl, qədim ifa olunan avazlarımızdan biridir. Baba Tahir böyük bir şairdir. Ona övliya da deyirlər ki, yəni zamanəsinin böyük övliyası olub, qütb də deyirlər ona. Yəni zamanın ətrafında fırlanıb. Çox böyük bir ada, sana malik olan böyük bir şəxsiyyətdir və sağ olsun Rafiq ki, Baba Tahiri işləyib, bütöv şəkildə bizim qarşımızda onu nümayiş etdirib. Dübeyti yazıb o çox, onun dübeytiləri bir daha qeyd edirəm, o janrda yazılmış şeirlərin yüksək zirvəsində dayanan bir nümunələridir.
Rafiq də sağ olsun ki, ömrünü bu gözəl işə sərf eləyib. Bizim gözəl tarifatçı olduğu kimi, yaxşı muğam bilən, müşayiətçi, sola çalan, yəni bütün sənətin bu növlərini özündə əks etdirən bir ifaçı olduğu kimi, eyni zamanda da o sənətin tədqiqatçısı, onu işləyib, hazırlayıb, gələcək nəsillərə çatdıran bir mütəxəssisimizdir. Özünün də ifaçılığı gözəldir, axtarışları da gözəldir, tapıntıları da gözəldir. Onların hamısı bir daha qeyd edirəm. Bizim təkrar olunmaz muğam sənətimizdə böyük töhfə, böyük hədiyyədir. Rafiqə nə deyərdik bugün biz bu yaradıcılıq gecəsində? Yeni-yeni uğurlar, yeni-yeni sənət nailiyyətləri, tarımızda, kamanımızda çalınan qədim musiqilərin ehyası və eyni zamanda da gənc nəslə bu sənətin sirlərinin öyrədilməsi. Bunların hamısı Rafiq yaradıcılığına xas olan bir keyfiyyətdir. Mən də fürsətdən istifadə edərək onun yaradıcılığına hörmət bəsləyən bir insanlardan biri kimi onu təbrik edirəm, ona can sağlığı, uzun ömür və yeni-yeni yaradıcılıq nailiyyətləri arzulayıram və sizin də hamınıza, diqqətinizə görə minnətdarlığımı bildirirəm. Sağ olun. Çıxış edir televiziya muğam müsabiqəsinin qalibi Rəvanə Qurbanova. Müşahid edir Rövşən Qurbanovun rəhbərliyi ilə instrumental ansambl. Thank you.
yar gülü yükler kemeri Yine ya Rab ne gemgindir benim bu şad olan könlüm. Yine ya Rab ne gemgindir benim bu şad olan könlüm. Rimuz yaşkiden gah olup ustad olan köyüm. Görüptür yara yara olupdur mehve nezare. Edibdir sinəsin parə, mənim abad olan könlüm ayaman, aman, ayaman, aman, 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 Thank you.
manzara gül bəxtim kimi qara gəzər məcnun təyyara mənim naşad olan könlüm aman aman bir qədəm aman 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 Respublikanın əməkdar artisti Bəyim xanım Vəliyeva.
çare bileydi. Bir çare bileydim. Ben sana aşıkım, sen de güzel. Ben sana aşıkım, sen de güzel. İnsafa mürvete gelesen gel. İnsafa mürvete gelesen gel. Silesen gerek, sevirsen sevmeyi ey temzeme. İncitme kalbimi biraz yakın gel. Sevdiğin oğlanı ağlat her der. Sevdiğin oğlanı ağlat her der. Sonra da birlikte gülesen gerek. Söz Azərbaycan Respublikasının əməkdar artisti, Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin səhnə danışığı kafedrasının müdiri, dosent Azad Şükürova verilir. Rafiq müəllimlə mənim belə tanışdığım, gendən-gənə tanışdığımın tarixi çoxdur, xeylidir. Çünki mən onun kitablarına rast gəlmişdim, oxumuşdum və bilirdim ki, belə bir adam var, şəxsən tanış olmasaq da. Və bizim şəxsi tanışdığımız təxminən bir il bundan qabaq baş verdi. Deməli, Təhsil Nazirliyinin Estetik Tərbiyə üzrə Elmi Metodiki Mərkəzi çox gözəl bir Respublika miqyaslı müsabiqə keçirirdi. Böyük Nizami Gəncəvinin yubileyi münasibəti ilə onun əsərlərinin, həm rəsm çəkənlərin, həm bədii qirayətçilərin parçalar göstərən və onun əsərlərinə yazılmış musiqi nömrələrini ifa eləyənlərin müsabiqəsi keçirilirdi və bir neçə sənət adamı, ədəbiyyatçılar, tənqidçilər, müsiflər heyətinin üzvü idilər. Onlardan biri də Rafiq müəllim, biri də mən idim. Və bax, beləcə Rafiq müəllimlə bizim aramızda münasibət yarandı, adətən şeirlər söyləyən bir aktyor kimi. Rafiq müəllimin bu gözəl gecəsində bizim çox böyük bir şairimiz Nüsrət Kəsəməllinin xırda bir şeirini söyləmək istəyirəm. Bu zalda bənövşələr əyləşib, yəni xanımlar əyləşib. Mən bütün sənət adamlarının həyat yoldaşlarını bənövşəyə bənzədirəm. Çünki sənət adamının həyat yoldaşı olmaq doğrudan çox ağır, çox çətin bir vəzifədir, çətin bir işdir. Bu cəhətdən Rafiq müəllim də bəxti gətirənlərdəndir.
fikirli gəlirəm, dalğın gəlirəm. Qayğılı gözlərin çəkir şəklimi. Bəzən gec gəlirəm, yorğun gəlirəm. Bitirsən qapıda bən öşə kimi. Bəlkə 100 suçumu bilmisən mənim. Birini üzümə vurmamısan heç. Eyhamla üzümə gülmüsən mənim, bir yolda üzümə durmamısan heç. İnsan taleyi ilə gəlir dünyaya. Demirəm ürəyi yumuşaq olmuşam. Dəcəl uşaqlara mehriban ata, sənin üçün ən dəcəl uşaq olmuşam. Sənsən dağlar kimi səbirlə dözən. Bəlkə tərəddüdlə çox döyüşmüsən. İsti bir sevgidən yazmışam bəzən, soyyan çayımı sən dəyişmisən. Üzümdə kədərdən bir iz görəndə, şirinim olmuşsan, acım olmuşsan, qardaşdan, dostlardan pis üz görəndə sən anam olmuşsan, bacım olmuşsan. Bir əlin mətbəxtə, qabda, qaşıqda, bir gözün istidə, tüstüdə olub, bir əlin beşikdə, oğul uşaqda, bir gözün daima üstündə olub. Yollar çalın çarpaz, yollar dolaşıq, gecə yol gəlirəm, qulaq səsdə, bizim pəncərədən süzülən ışıq gözümün nurudur yolumun üstə. Fikirli gəlirəm, dalğın gəlirəm, qayğılı gözlərin çəkir şəklimi. Bəzən gec gəlirəm, yorğun gəlirəm. Bitirsən qapıda, bən öşəkim. Çıxış edir əməkdar artist Fehruz Səxavət. Müşahid edir tarda əməkdar artist Əliyağa Səyidov, Sədiyev, kəmançıda xalq artisti Fəxrəddin Dadaşov. Thank you.
yolum var ki batır darda, görünmeyir her şarda. Ay insan var ki batır darda, görünmeyir her şarda. İnsan kadar her bir derde kömeğinden derman olur, yakşı olur yaman olur. Ay canım. Rafik uyma her yalana, Rafik uyma her yalana, can kurbandı söz kanamıya. Hey ki her tür insana kara torpak mekan olur, her esirde insan olur, yakşı olur yaman olur ya. Ya yar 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 aman aman, yar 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 aman aman, yar yar aman ah yar aman yar. Ey gülüm bahar gelip açıp çiçeğine, ey gülüm bahar gelip açıp çiçeğine, gözlerim yollardadır bihardasan gel. Gözlerim yollardadır, gel gel ey güzel. Gözlerim yollardadır, bihardasan gel. Seven kalbin dardadır, gel gel ey güzel. Eşkimin dildarı ol, gülsün renkler. Eşkimin dildarı ol, gülsün renkler. Seven kalbin dardadır, bihardasan gel. Sever kalbim dardadır, gel gel eyle. Güneş yüzlüyen vefalı olak biz gülmesin yar. Ey nazlı dil duyar, göy çemende gezen zaman ya da sal yar. Elvan güller üzen zaman ya da sal yar. Gözlerim yollardadır, biharda sal yar. Seven kalbim dardadır, gel gel ey güzel. Gözlerim yollardadır, bihardasan gel. Seven kalbim dardadır, gel gel ey güzel. Gözlerim yollardadır, gel gel ey güzel. Seven kalbim dardadır, bihardasan.
Rafiq müəllimin haqqında çox danışmaq olar. Bayaq bizim hörmətli akademikimiz Vasim Məmmədəliyev çox gözəl fikirlər söylədi. Rafiq müəllimin böyüklüyünü, onun nəcibliyini, onun sənətə bağlılığını, istiqanlığını elə bir dənə bu cümlə ilə xarakterizə eləmək olar ki, o bizim muğam sənətimizin Dədə Qorqudu Xan əminin yanında böyüyüb. Rafiq həqiqətən nəcib bir insandır, nikbin adamdır, gözəl musiqiçidir və muğam sənətinin ifaçılığından ötürü onun yazdığı kitablar bugün bizim köməyimizə gəlir. İstifadə üçün bəs olan qədər fikirlər orada öz yerini tapmışdır. Bugün həqiqətən Rafiq müəllimin haqqında deyilən bu söz onun halalıdır. Və bugün sevindirici haldır ki, milli musiqi mədəniyyətimizin bu gözəl şəxsiyyəti öz ifaçılığından bugünkü tələbələrə çox pay verib. Tələbələr də onun qədri bilib, onun ifaçılıq mədəniyyətindən, onun ərsə etirdiyi kitablardan istifadə edib, həqiqətən özlərinə təhsil bazası yaradırlar. Sənə mən can sağlığı arzulayıram. Sağ olun, sağ olun. İndi isə təbrik üçün söz Əsəf Zeynallı adına Bakı Musiqi Kollecinin direktoru, Əməkdar İncəsənət xadimi professor Nazim Kazımova verilir. Əziz və hörmətli yübiley iştirakçıları, biz 50 ildən yuxarıdakı Rafiq müəllimdən yol gəlirik. Adı çəkilən Əsəf Zeynallı Musiqi Kollecində biz tələbə yoldaşı olmuşuq. Rafiq müəllim məndən bir 2-3 yaş böyük olduğu kimi 2 kursda yuxarıda kursda təhsil alıb. Sonra konservatoriyada bir təhsil almışıq. Görkəmli pedaqoq Səid Rüstəmovun sinifində hər ikimiz oxumuşuq. Və 50 ildən yuxarıda yol gəlirik. Sonra Əsəf Zeynallıda bir yerdə işləmişik. 80-ci ildən də konservatoriyada 30 ildən yuxarıdır ki, bir yerdə işləyirik. Rafiq müəllim tələbəlik dövründən öz səmimiyyəti ilə, dostluğu ilə bütün hamımızın sevimlisi olub. Mən nə arzu edərdim? Rafiq müəllim müdürlük çağındadır, ürəyində nə arzular var, həyata keçsin. Rafiq müəllim təbrik edirik. Kollektivimiz adından təbrik edirik, çünki uzun müddət Rafiq müəllim Əsəf Zeynallı adına məktəbdə tələbələr yetişdirib, onlar hal-hazırda bizim kollecin müəllimləridir. Can sağlığı. Çıxış edir Respublikanın xalq artisti Zabit Nəbizadə. Müşahid edir tarda Ələsgər Məmmədov, kəmançada Xəyyam Məmmədov.
səbəm var demə biz o yerə lakar Səbəbkara, Respublikamızın əməkdar müəllimi Profesor Rafi müəllim Musazadəyə. Mən bu böyük zalı, konservatoriyanın böyük zalı, belə təntənəli, əzəmətli, tamaşaçılarla dolu görmək mənim sevincimi bir onun artırır. Siz qiymətli vaxtınızı ayırıb, sərf edib,
mənimle yubiley sevincini bölüşmeye gelmişsə, sizə ön dərin minnətdarlığımı bildirəm və sizlərin qarşısında baş əyirəm. Sizə minnətdaram, can sağlığı arzu edirəm və öz zəhmətinizi halal edin ki, bura gəlmişsiniz, iştirak eləmişsiniz. Çox sağ olun, minnətdaram.